Özelliği harakında Novruz Ağbal maşallah oğlu. Lənkəran rayonu Digah kəndi. 74-cü təvəllüdüm, 74-cü il. Qarman ifasına hardan maraq yaranıb sizdə? Bu sahə üzrə təhsiliniz var yoxsa yox? Xeyr, mənim təhsilim yoxdur. Necə oldu bu ifanı ifa etməyi öyrəndiniz burada? Tamam başqa sənətdə çalışırdım. Nə də halal ruzi vardı. O sahalarda mən çalışırdım. Sonram da ki, məni gizlin çəkdilər. Çəkdilər, yaydılar. Yəni, həvəskar çəkilişlə sizi... Axtarırmış da kakbutda mən rüst demişkən. Gəldi bir yerə, işdən çıxandan sonra evdə ifa eləyəndə, gəldilər qonaq adı ilə, çəkdilər məni. Çəkdilər, sonra yayıldı. Gördüm ki, artıq tələbat var, toylar istəyir. İstirahat mərkəzləri tələb eləyir. Getdim də. Belə də ki, indi şükür Allah, sosial şəbəkələr çoxdur. Öyrənmək istəyən üçün yollara çıxdı. Dəfələrlə təkrarla öyrəndim. Biznesi kifayət qədər gəlirli biznesdir. Bəli. Musiqiçilər, yəni bu sahədə çalışanlar, işləyənlər kifayət qədər gəlir əldə edə bilər. Bəli, bəli. Niyə görə siz toy biznesin deyil, istirahət mərkəzlərində belə səyyari fəaliyyət göstərək pul qazansın? Bu daha çox gəlirlidir mi? O qədər də yox. Ancaq, bilirsən, professionallar 10 saat, 12 saat məşq eləyib, gəlib o səviyyəyə çatır. Burada əsas mənim məqsədim odur ki, mən yaxşı dincəlim. Sakitli yer olsun, mən mahnıları tapım, dəfələrlə təkrarlayım, karifeylərə müraciət edeyim, notları öyrənim. Dinclik, sakitlik şəraitində də belə bir yer olsun ki, yəni tam məşq yüksək səviyyədə keçsin. Dünlənirdi bir ağ göyərçin Quşdu hər ağ göyərçin Bir qaraq göyərçin Toylara gedirsiniz yoxsa? Gedirəm, niyə? Gedirəm. Lərikə, Lənkəna, gedirəm, harada oldu. Gedirəm. Necədir? O toylardan əldə eləriz gəlir, qan eləyir misiniz? Qan eləyir, bilirsən, indi müasir toylarda, indiki toylarda karifey sənətkarlara o qədər də müraciət olunmur. Amma mən milli musiqinin ondan sonra o səhnəyə səslə gələn Məşhur xanəndələri çox müraciət edirəm. Onlardan daha çox öyrənmək istəyirəm. İndi müasir inkişaf, xüsusən elektrotexnika barəsində olan o inkişaf imkan verir ki, daha mükəmməl öyrənim. Daha mükəmməl öyrənim. Ümumiyyətlə, musiqi savadınız var mı? Xeyr, öyrənmişəm. Özüm öyrənmişəm, yəni təhsilim olsun. Olub, bilirsən, 3-4 dəfə gedmişəm müəllim yanına, sonra da uzaqlaşmışam. Niyə? Uzaqlaşmışam, mənim istədiyim o mənə verə bilməyirdi. Bu, tatar alatıdır. Formada, turizm obyektlərində Bəli. Musiqi ifa edirsiniz və insanlar da bu ifanıza görə sizə qarşılıq verir. Yəni, Bəli. O qədər yad bir fəaliyyət növüdür, şəhərdə də, Bəli. Küçələrdə də bu fəaliyyətlə məşğul olub, gəlir əldə edən kifayət qədər tanınmış musiqiçilər var. Bəli. Peşəkarlar da var. Bəli. Hansı çətinliklər var bu sahədə sizin üçün?
Heç bir çətinliyim yoxdur. Yəni, hər bir ifa etdiyiniz adam sizə pul verə bilirmi? Bilirsiniz, mənim rus demişkən, dafalnitli klientlərim var, elitli qonaqlarım var. Mənim heç buna yer gəlmişkən, demirəm, ehtiyacım tam yoxdur, var. Amma bilirsiniz, mənə əsasən orada mən nəyi güdürəm, hansı xeyrimi güdürəm, daha yüksək səviyyədə ifa eləmək. Mən baxmıram, mənə pul verdi, vermədi. Onun mənim üçün nə təhafızı? Mənə lazımdır ki, dünya arenasına çıxım. Qısa və konkret. Mənə lazımdır ki, dünya arenasına çıxım. O göstərirdi, bir Yapon oturmuşdu piyanoda, dünyanın prezidentləri oradadır. Mənim işlədiyim o zirvəyə çatmaqdır. Mənim ifadə, fərqi yoxdur, mənə pul verəcək, verməyəcək, qəbul eləyəcək, qəbul eləməyəcək, xoşuna gəlir, xoşuna gəlmir. Mən gəzirəm, fırlanıram, bir yerdə oturmuram, həm fiziki cəhətdən sağlam qalıram, həm təbiəti görürəm. Bu tababatda da var, 2 kilometrə qədər insan hərəkət eləməlidir. Burada bu məqsədi mən güdürəm. Mən İtoqda nəticə verəndə meydana elitli musiqilər, məsələn, Çardaşdan, Vivaldidən, dünya şöhrətli bəstəkarlardan, məsələn, Azərbaycanda deyim ki, ən çox sevilən mahnılar Həyat Rəqsidir. Sonra Akif İslamzadədən, düz demirsən, haradasa nə isə ola bilsin, düzgün ifa eləmirəm. Amma çalışıram ki, tam yerinə düşsün. Yüksək səviyyədə onu verə bilim. Nə qədər kazanırsınız günü burada fəaliyyət döndürünün? O baxır məclisə də. Məsələn, o gün məşhur olimpiya çempionu gəlmişdi. Ondan sonra o qəbul elədi. Sonra baxır da, olur. Olur, Allah bərəkət edir. Təqribən olur da, məsələn, 50 olur, 60 olur. Çox olanda olur, az olanda olur. Belə də, mənə əsasən yenə deyirəm, o məqsəd söz yoxu, pul hamıya lazımdır. Elə bir adam yoxdur, nə pul lazım olmasın. Yaxşı sənətkar, musiqiçi, ürəklərə girib pulu çəkməyi bacarır. Özümü o yerə qoymaram ki, o mənə belə tərsə baxsın. Gərək elə yüksək səviyyədə jest eləyəsən, Azərbaycan necə deyilir ona? Elə bir formada özünü göstərəsən, onun səndən xoşu gəlsin. Rüştü, bax, musiqiçi odur. Musiqiçi boş ifa deyil, mahir ifa deyil. Musiqiçi baxmalıdır, o qədər onda hissiyyat olmalıdır ki, bilməlidir bunu nə istəyir. Burada bir dənə Azərbaycanlılar gəlmir, bütün millətlər gəlir. Bütün millətlərdə mən pul almağı bacarıram. Dadı gəlib haqladın 170-i görəsən sən dayıcan nəvəvün nəvəsinin toyunu beləcə şux qamətli qalasən sən dayıcan şux qamətli qalasən sən dayımsan Qədər müddətdir burada fəaliyyət göstərirsiniz? 1-2 il olar. Bura əvvəllər çox az gəldi, sonra 1 il çox. Bu gələn qonaqlardan növbəti dəfə bura gələndə sizi zəng edib çağırır ki, gəl bura musiqi ifa elə. Zəng edirlər. Zəng edir. Kimin xoşuna gəlir, zəng edir. O da baxır, baxdım, əgər mənim başqa rayonlara gedəsi olmuramsa, gəlirəm bura. Ha, olur, belə hə. Biz görmüşük ki, bu səyyari, belə deyək də, musiqi ifasında məşğul olan şəxslər daha çox gənc nəsil nümayəndələrdir. Bəli. Tələbələr və yaxud bu sahədə, belə deyək də, təhsil alan şəxslər şəhər daxilində əsasən bu tip fəaliyyətlə məşğul olar. Siz kifayət qədər, belə deyək də, orta nəsil nümayəndəsizdə. Bu fəaliyyət, belə deyək də, sizin üçün, yaxınlarınız üçün bir qıcıq yaratmır ki, ki, bəs bu yaşda sən gedib, hər hansı bir yerdə səyyarə musiqi ifa edirsən. Yəni, çətinliklər olur mu bu baxımdan ailə içərisində? Bilirsiniz, Sovet hökumətindən qalan bəzi tənbəlliklər əfsus ki, əksər adamların qanına işləyib. Bilirsiniz, Sovet hökuməti 35 il yaxşı oldu. O, tənbəllik öyrətdi cəmiyyəti. Əziyyət çəkmək istəmirlər. Onun qıcıq verib-verilməyindən dəyir, əslim mənim köküm zəhmətkeş olub. Bu ailə təksə iqbalı yetişdirməyib, alimlər yetişdirib. 9 dənə həkim yaxınlarından var. Dünyada, dünya sahiyyəsində dəstixətli olan alim yetişdirib, yetişib bizim ailədə. İqbal bəy. Lazım dəyir mənə, o belə baxsın, baxmasın. Onun dediyinə dəyir, çıxana baş ağrıdır, dəyirmən işini görürsün. Hə?
Necə oldu bəs bu səyyar musiqi ifasına keçdiniz? Bundan öncə toylara gedirdiniz, yoxsa burada... Tamam başqa sahənin adamı idim mən. İstədilər evlər, yübileylər, toylar, Bakı, Sumqayt səfərləri. Ondan sonra fərqi yoxdur, harbi. Biz adətən görmüşük ki, ritim tamam başqa musiqi aləti ilə həyata keçirilir. Musiqini ifa edənlər tamam başqa musiqi alətində olur. Siz bunların hamısını sintez eləmişsiniz bir vahid bir şəkildə. Bunları özünüz yaratmışsınız, yoxsa belə deyək də bunlar konkret olaraq elə musiqilər sürdür? Bunun üçün MQ-nu oxumaq lazım deyil ki, müasir texnika o qədər inkişaf edirdi. Zəhmət olmasa nədir o, onu götürür? Bu sadəcə kolonkadır, palis yeri var. Bir palisdə daxil olur, burada qarmonun palis yerini sürdür. Onun üçün bilmək, onu dissertasiya yazmaq lazımdır, o sadə bir şeydir. Orada ritimləri tutursun. Bəli, bəli. Bu palis bu sagneniyədir, bu bir palis bura, bir palis də qarbuna. Şunun düzəliş budur da. Zəhmət olmasa bir həzm musiqini ifa eləmək üçün onun orada... Sənə hansı karifeylər maraqlıdır? Özünüz daha sərbəst ifa edə biləcək bir şəxsi. Qurğunuyam dağ dərəni, gördüyüm hər mənzərəni, qarşısında pəncərəni, dərlənirdi bir ağ göyərsin. Əllərimi uzatdıqca, xoş ünsiyyət yaratdıqca, su verdik sədən atdıqca, dinlənirdi bir ağ göyərsin. Uçdu har ağ göyərsin, vəxti qar ağ göyərsin, uçdu getdi qayıtmadı, qayıtmadı ağ göyərsin, könlüm onu unutmadı, o könlümü avutmadı, uçdu getdi qayıtmadı, qayıtmadı ağ göyərsin, vəxti qar ağ göyərsin. İqbal bəy, eyni zamanda siz musiqi ifanızla yanaşı, bəzən bir sosial şəbəkələrdə izləmişik ki, meyxana da deməyə, musiqili meyxana deməyə cəhd edirsiniz, amma bu kifayət qədər uğurlu alınmır. Bu sahədə də özü, belə deyək də, qələşdirməyə çalışırsınız, yoxsa necə? Bu, qonaqlar bunu sizdən tələb ediyorsunuz. Bütün uğurların başlanğıcı uğursuzluqdur. Ha, uğursuzluqdur. Bilirsiniz, hərdən deyirlər ki, çətin günlər yaşamışsana. Bax, o çətin günlər dərs verir insana. Ona görə də mənə lazımdır ki, çoxlu söz ehtiyatı yığın və deyən zamanda gözəl alınsın da, qəşəng alınsın. Qəşəng alansın, birinci çətini çəkirsən, görürsən, düz demədi. Nə isə, belə deyək də, elitni səviyyədə alınmadı, yüksək səviyyədə alınmadı. Ondan sonra nəticə çıxardırsan ki, mən nə desəm, daha yaxşı alınar. Bu, istəyir meyxanada olsun, istəyir başqa sahalarda olsun. Bax, budur başlanğız. Başlanğız budur. Görürsünüz, başlanğız budur. Çox işləri sabah bilik həll edirsiniz. Gün ərzində neçə saat ifa eləyirsiniz musiqi? İfa eləmədiyiniz günlərdə necə gününüz necə keçir? İfa eləmədiyim günlər olmur. Olmur? Yox, yox, yox. Bəs bu alətləri təmirə göndərəndə filan, o həmin vaxt darıxmırsınızmı bu alətlərdən? Darıxır. Darıxır. Darıxırım. Bilirsiniz, çətindir. Bilirsiniz, sənəti meydana çıxartmaq lazımdır. Hər hansı bir sənin çətin yolları var. Daha uğurlu yollara cəhd eləmək lazımdır. Daha yaxşı öyrənmək lazımdır. Sənət üçün əziyyətlər lazımdır. Sənət üçün illəri vermək lazımdır. Mən 47 yaşında, 46 yaşında qarmon əlimə götürmüşəm. O da məni gizlin səkiblər.
Ondan sonra Leşdən mənə zənglər gəldi, Masallıdan zənglər gəldi. Nə tərzə sosial şəbəkələrdən bu kimsə ötürüb onu. Sözün doğrusu birinci dəfə incidim. Dedim mənə axı niyə səkib qoymusunuz şəbəkələrdə? Siz mənə demişdiniz mi bunu? İcazəsiz bunu eləmişsiniz. Sonra gördüm ki, yox. Bəndədən gələn pisliyin axırı yaxşılıqdır. Bu arada elə biz də sizi sosial şəbəkələrdən tanımışıq. Sosial şəbəkələrdə kifayət qədər izlənirsiniz. Yəni burada elə fəaliyyətiniz sosial şəbəkələrdə yayılıb. Bu elə bu arada deyim ki, sizi müəyyən dərəcədə tanınmağınıza da gətirib çıxara bilər. Bəli, bəli. Belədir. Bəs özünüz sosial şəbəkələr üzərindən bir canlı açıb, özünüz öz profiliniz vasitəsilə... Xeyr, xeyr, yox. Profilimi açıb, maraqlanmamışam onu. Niyə? Bu çəkibdə, nə bilim, mənim vaxtım olmayıb belə şeylərə. Ümumiyyətlə, həvəsində olmamışam. Həvəsində olsaydım, öyrənərdim onu. Bu qədər musiqiyə həvəsiniz olub, hazırda da yenə var, amma musiqi təhsiliniz olmayıb. Xeyr, olmayıb. Olub, 3-4 gün. Niyə? Həqiqətən Zayvədə 3-4 gün oxumuşum, ondan sonra avtoqaza kəsildim, uzaqlaşdım ondan. Belə 3-4 dəfə Ərzə müəllimin yanına getdim, ona da o da mənə nə öyrətdi, yadımda qalmadı. Do, re, mi, fa, sol, yasidir, do, sol, yasil, fa, mi, re, do, üsü. Bu oğlu, bu günü öyrəndim, onu da, onu da bilmirəm, dəftərim harada qaldı, rüçkam harada qaldı, ondan sonra uzaqlaşdım da ondan. Sonra evdə köhnə qarmonum vardı, məsələn, ildə, ayda bir dəfə onun tozunu silib, hərdən bir ifa edirdim. Sonra da ki, bu patlayış verdi, ondan sonra toylar çağırdı, yubileylər çağırdı, Lənkərana gələn qonaqlar çağırdı, Bakıya çağırıldım, Sumqayıta çağırıldım, istənildim. İstənildim, ondan sonra gördüm, yox, qazanc mənbəyi bundadır, başqa obri sahalardan uzaqlaşmalıyam. Məsələn, mən Lənkəranda ən çətin ağacları kəsirdim. Daha ki, məclisdə məni təqdim eləyəndə bu sənətin yəsi kimi bilmirdilər. Tanımırdılar məni. Odunçu kimi tanıyırdılar. İşləyən adam da, pul hardadır, qazanc hardadır mən. Ağacları kəsirdim, bağçılığa baxırdım, mini təsərrüfatım vardı, atama kömək eləyirdim parket işində, amma bu yox idi. Konkret bu yox idi. Bu sahəyə sizi bu sahədə olan gəlir gətirib, yoxsa sizin öz marağınız, istəyiniz, musiqi olan həvəsiniz gətirib? Bilirsiniz, musiqi belə bir şeydir ki, onda bir Lüboy sənətdə belə deyək, sən necə deyim bir sənət, gələk talant olsun insanda. Talant olsun. Bir də arifliyi də böyük şərtdir də, arifliyi də böyük şərtdir. Məsələn, biləsən ki, məsələn, bu sənətdə sən parlaya bilərsən, o sənətdə cəhd eləyəsən. Mən bildim, başa düşdüm ki, mənim işim budur. Thank you.